Şəhid ailələri, müharibə əlilləri və Çernobil əlilləri gözdən əlilliyi olan şəxslərə mənzillər təqdim edilib. Daha ətraflı əməkdaşımız Rauf Məmmədovun sujetində. Şəhid ailələri və müharibə əlillərinin mənzillə təmin olunması bu dəfə 50 ailənə əhatə edib. Həmin kateqoriyaya aid şəxslərə 1500 mənzilin verilməsi nəzərdə tutulub ki, onlardan 1000-ə qədəri artıq təqdim edilib. Füzuli Şuşa istiqamətlərində döyüşmüşəm. Hal-hazırda Cənab Prezidentimizin göstərişi ilə mənzillərdə təmin olundum. Son dərəcə sevincliyəm. Müharibədə göstərdiyi qəhrəmanlıqlara görə medallarla tərtib olunub yoldaşım. Bugün Cənab Prezidentin sərəncamı ilə 3 otaqlı mənzillə təmin olunmuşuq. Kaş həyat yoldaşım bugün mənim yanımda olardı. Çernobil əlilləri və gözdən əlilliyi olan şəxslərin mənzillə təminatı işləri də davam etdirilir. Belə ki, Çernobil əlillərinə bu ilin ötən dövründə 64, gözdən əlilliyi olan şəxsləri isə 149 mənzil təqdim olunub. Sosial dəstək tədbirlərinin bir istiqaməti də müharibə əlillərimizin avtomobillə təmin olunmasıdır. Bu il ərzində artıq 120 avtomobil təqdim edilib. Ümumiyyətlə, post-müharibə dövründə isə 284 avtomobil müharibə əlillərimizə təqdim edilib. Abşeron və Bakının Sabunçu, Binəqədi rayonlarındakı yeni yaşayış komplekslərində təqdim edilən mənzillər də daxil olmaqla, şəhid ailələri və müharibə əlillərinə post-müharibə dövründə 4000, ümumilikdə ötən dövrdə isə 13000-ədək mənzil və fərdi ev verilib. Rauf Məmmədov, Qəhrəman Məmmədov, ASTV Xəbər.